Livandan atılan raketin Holland təpələrindəki məcdal şəmsə düşməsi nəticəsində həlak olanların sayı 12-yə çatıb. Bu barədə İsrail ordusunun rəsmi nümayəndəsi Daniel Hagari məlumat verib. Raket uşaq və yeniyetmələrin də ölümünə səbəb olub deyə o hadisə yerinə yaxın ərazidə jurnalistlərə bildirib. Daha əvvəl İsrailin başnaziri Benjamin Netanyahu ölkəsinin bu ağır hücumu cavabsız qoymayacağını və Hizbullahın bunun üçün hələ ödəmədiyi ən yüksək bədəli ödəyəcəyini vurğulayıb. İsrailin Xarici İşlər Naziri İsrail Katz isə bildirib ki, ölkəsi Hizbullah və Livanla geniş miqyaslı müharibəyə yaxınlaşıb.